Biz buranı bu vəziyyətə qoyub getməmişdik. Sonradan gənc, yeniyetmə, işin əhli olmayan adamlar hərə bir dənə müdaxilə eləyəndə bax belə olur. Sonda yenə professionala müraciət ediblər ki, ay qardaş, gəl buranı yoluna qoy. Sadəcə abrımız ayağımız gedib də. İşi yekunlaşdırmaq önəmli deyil. İşi necə yekunlaşdırmaq önəmlidir. Bu da növbəti sənət əsərinin yekunu. Yəni yaxından bunu çək qardaş. Sonra deyirlər ki, Azərbaycanda usta yoxdur. Bir yaxından özüm çəkim buraları. Bir burada diqqət olunası şeylər var. Bu bizim switchdir. Bu bizim deməli mini ATS sistemimizdir. Bu bizim səs sistemimizdir. Bu adapterlardır. Bu da ki 16 kanal və 32 kanal DVR-lardır. Necədir? Xoşunuza gəlir? İstəsəz, yəni böyük işlərdə sizə də köməklik edə bilərik. Hər kəsə xeyirli olsun. Salam aleykum.